bir deputat dedi ki Türk eğer bura gelse, Türk ordusu, bizim Rus'la aramızda olan necədirlər, münasibətdə soyuqluq gətirə bilər. Görürsən, nə zamanlar Rus bizlə yaxın olub? Rus istədiyi qədər bizi məhv eləyib. Rus istədiyi qədər bizi sıxıb, əzib. Rus heç zaman bizdən dost olmayıb. Heç zaman. O bizi Rusun qabağında məliyirik. O bizik. Bir deputat da deyir ki, konstitusiyada yoxdur ki, başqa bir xarici qoşunlar bura gəlsin. Mən sual verim o deputata, deyirəm, görəsən bizim konstitusiyada var mı ki, erməninin qoşunu gəlsin bizim torpağımızda otursun? Bu var yoxsa yox? Varsa mənə desin. Bilmədiyi şey danışmasın. Bu deputatları ümumiyyətlə mən bir komissiya təşkil edərdim. O komissiyada deputatları icra başla, nazirlər yoxlayardım. Görün bunların 4 sinif təhsili var yoxsa yox. Nədənsə bütün deputatlar 2000-ci ildən sonra, üzr istəyirəm, 2000-ci ildən sonra hamısı hüquq təhsilini alır. Amma hüququn birinci bəndindən xəbəri yoxdur. Heç nəyi bilmirlər. Savadsızlıq baş alıb gedir. Mən dəfələrlə demişəm ki, elmi bazı, elmi bazı, yenə əhəmiyyət verən yoxdur.